Medical Media təqdim edir. Doktor Şumarə Qaracayevanın təqdimatında mətbəxtə həkim var. Verilişin sponsoru Təbii Həyat Enerjiniz Venatura. Sağlam yaşamaq artıq çox asandır. Şuraltı problemlərini unutmaq və yemək üçün yeməyin əslində psixoloji bir problem olduğu mütəxəssislər tərəfindən tədqiqatlar nəticəsində ortaya çıxıb. Gəlin, duyğusal acılığa qarşı nələr etməyi birlikdə öyrənək. Stres həyatımızda var, qidalar, ətraf mühit, toksinlər həddindən artıq çoxdur. Amma sadəcə qida ilə detoks edə bilərsinizmi? Əlbəttə ki, yox. Buna görə bizə nə lazımdır? Bir bütün olaraq toksinləri həyatımızdan çıxarmaq. Həm ətrafımızda var olan, yəni belə deyək, qida ilə aldığımız digərlərini, eyni zamanda psixoloji və fikirlərimiz, bunlar çox önəmlidir. Hansı düşüncələr bizdə var? Biz düşüncələrimizi gəlin bir daha fikirləşək, görək toksik düşüncə orada var mı? Onları da aradan qaldırmaq, emosional açlığımızın aradan qalxmasına köməklik göstərəcəkdir. Verilişin sponsoru Təbii Həyat Enerjiniz Venatura. Sağlam yaşamaq artıq çox asandır. Başladığınız diyetləri sona çatdıra bilmirsiniz. Hər dəfə ac olanda mətbəxə qaçır, abur-cubur şirniyyat axtarırsınız. Öz hisslərinizi yatışdırmaq üçün şirniyyat seçiminiz mi olur? Bütün bu sualların cavabına hə deyirsinizsə, onda ekranlara yaxın əyləşin. Mətbəxdə həkim var verilişi efirdədir. Saatlarımız 12:10 və dediyim kimi, bugünkü bizim mövzumuz emosional acılıq haqqında olacaq və qonağımız klinik psixoloq Ayda xanım Sübhandır. Xoş gördük sizləri. Çox sağ olun, təşəkkür edirəm. Xoş gördük. Yenə də sevimli mətbəxdəyik. Yenə də sevimli mətbəxdə birlikdə. Birlikdə. Deməli, bizim dietoloqumuz Humay xanımla sizlərə fərqli, faydalı və həm emosional açlıqdan danışacaq, bunun psixoloji tərəfindən, eyni zamanda da sağlıqlı necə bax bu hisslərimizi yatışdıra bilərik, bunlar haqqında danışacaq. Belə qəşəng qoxu gəlir mətbəxdən, düzdürmü? Çox, çox, çox. Milli iyi gəlir. Başlayandan bura qədər gəlir. Ayda xanım, girişdə elə birinci ilk sözü oldu ki, nə qəşəng qoxu iyi gəlir. Çox. Deməli, sağlıqlı qidalar, pəhriz. Elə, yəni ki, dadsız demək deyil, düzdürmü Huma bəli? Bəli, bəli. Gördüyünüz kimi hazırdır, balqabaq bu şəkildə soyulub, doğranılıb və düyünü də əvvəlcədən isladıb, süzürük və istəyirsiniz Şumarxan o haqda da biraz danışaq ki, bizim düyünün pişirmə texnikası əslində, metodu daha sağlıqlıdır. Bax, çünki belə göstərək istəyirsiniz, bu biz düyünü nəyə edirik? Birinci, isladırıq, uzun müddət suda saxlayırıq. Nişastasını azaldırıq. Yəni, düzgün, bax, düyü pişirmə qaydası Ayda xanım, əslində Azərbaycan Azərbaycan plovu ən sağlıqlı plovdur. Çünki biz düyünü bişirməzdən əvvəl istaha qoyuruq da, belə deyək, el dilində suya qoyuruq. Bütün nişastası çıxana qədər, ağ rəng çıxana qədər biz onu yuyuruq. Ondan sonra qaynamış suyun içərisinə tökürük düyümüzü və aldet dediyimiz, dişdə biraz qalan kimi olana qədər saxladıqdan sonra düyümüzü süzürük. Biz də elə eyni qayda ilə eləmişik. Demək olar ki, nişastasının bir çox hissəsi onunla atılmış olur. Bəli, bəli. Bir çox ölkələrdə bax, bunu bu şəkildə də qəbul edirlər, plov kimi yerlər. Amma biz o dadlandırmanı sevirik də içinə. Və yağ da qatırıq, bol yağ. Əslində, yağ da. Yağla düyünün istifadəsi əslində daha yaxşıdır. Çünki bildiyimiz kimi, karbohidrat nişasa dəyəri yüksək olan qidalar yağla qəbulu birbaşa şəkərin yüksəlməsini, qanda şəkərin yüksəlməsini azaldır. Bax, burada mən içərisinə başlamazdan öncə bir az yağ əlavə elədim. Elə Ayda xanım dedi ki, siz kərə yağı istifadə edirsiniz, düzdür Ayda xanım? Bəli, bəli, bəli. Hətta təəccübləndim. Çünki insanlarda gözündə belə bir qorxu var kərə yağına qarşı. Dietoloqlar yaradıb onu zamanında. Çünki ilk başlarda, bilməm, bilirsiniz də, yəni biraz dietoloqlar falan yarandığı bir dönəmdə aman kərə yağı çıxsın, o çıxsın, bu çıxsın deyərək biraz gözləri qorxudular. Amma mən yenə də öz ampulamdaydım. Yəni az da olsa gün ərzində qəbul edirdim və indi də sizdə görüncə ürəkləndim və yenə də az da olsa qəbul edəcəm. Ayda xanım, yemək pişirirsinizmi ümumiyyətlə evdə?
Tam səmimi məncə cavab verin. Mən yalan danışmayacağım. Dostlar, tanışlar bilir. Normalda çox çeşitli yeməklər hazırlayıram. Hazırlayanda bir cür yox. Yəni mütləq şəkildə hər kəsi yığmalıyam, çoxlu yemək hazırlamalıyam. Əsl Azərbaycanlı. Bəli, bəli, bəli. Biz sevirik. Bəli, bəli. Və amma bir şey var. Mən milli yeməklər bişirmirəm. Əsasən müxtəlif xalqların yeməyini bişirirəm. Səbəb də nədir? Zaten qonaq gəlir, milli yeməkləri sizcə kim bişirir? Analarımız bişirir, bəli. Ona görə də xarici mətbəx mənə qalır. Çox təəssüf olsun, qızımın bu sözündən artıq bir neçə dəfədir utanmağa başlamışam ki, ana sən nə vaxt özün mənə yemək hazırlayacaqsan, çox tezliklə söz verirəm. Bişirəcəm, paylaşacağım, sizə də göndərəcəm, sizə də təqdim edəcəm. İnşallah. Amma indi gəlin birlikdə hazırlayaq. Bəli. Verilişin sponsoru Təbii Həyat Enerjiniz və Natura. Sağlam yaşamaq artıq çox asandı. Humaytan, diyetoloqlar sizcə, bax, yağı niyə pisləyirdilər? Kərə yağına. Çünki bir zamanlar ümumiyyətlə də, yəni təkcə diyetoloqlar deməyim, ümumiyyətlə yəni kardioloqlar arasında belə bir yanlış fikir formalaşmışdı ki, dünya üzərində ki, yağlar ən əsası da kərə yağı ürək qan damarı xəstəliyinə səbəb olur. Ona görə biz yağları ümumiyyətlə çıxartmalıyıq. Yağsız, duzsuz bu yeməklərdə yeməliyik. Amma insanlar bundan təşvişə düşdü və mətbəximizdən demək olar ki, faydalı yağ hesab elədiyimiz kərə yağı çıxdı. Lakin onun yerinə zərərli yağlar, omega 6 ilə zəngin olan bütün yəni trans yağ pişirildiyi zaman trans yağa çevrilən yağlar mətbəximizi tutdu ki, biz ona bitki yağları deyirik. Lakin yəni insanlar yəni artıq kərə yağının müəyyən qədər cüzi bir zərərinə görə onun faydasını da göz ardı etdi və tamamilə zərərli və heç bir xeyri olmayan yağlara saldı. Lakin və diyetoloqlar da bu necə deyim axına qoşuldu və onu insanlar arasında tətbiq eləməyə başladı, təbliğ eləməyə başladı. Lakin i̇nsanlar indi biz buradayıq ki, doğru bilinən, yəni necə deyim, yanlış bir indiyə kimi doğru bilinən yanlışları biz üzə çıxarmaq üçün buradayıq və biz dəfələrlə yağ mövzusunu işləyirik ki, çünki yağlar həqiqətən bizim xəstəliklərimizin bu anti-inflamatuar dediyimiz xroniki xəstəliklərin əsasında kökündə dayanan səbəblərdən biridir. Gəlin istəyirsiniz birlikdə hazırlaya-hazırlaya Humay xanımla suallar da verək sizə. Bax indi bilirsiniz də bu yeməyin psixoloji insanlara müsbət təsiri çox olacaq. Müsbət baxımdan niyə? Bu rəng deyək ki, bilirsiniz, narıncı rəng ümumiyyətlə insanlara çox sevgi bəxş edən bir rəngdir. Hələ-hələ onun ağla kombini isə ümumiyyətlə belə desək, o emosional acılığı ən tez dəf edən rəng çeşidlərindən biridir, iki rəngin qarışığı. Yəni bilirsiniz də, rənglər mənim üçün çox önəmlidir. Bəli, bəli. Düşünürəm ki, bunu da biz bugün insanlara ötürəcəyik. Bəli. Ayda xanım, emosional acılıq nədir ümumiyyətlə? Yəni necə təsir göstərir insanlar? Həqiqətən də, yəni bu bizim kilo almamıza, dietimizi pozmamıza səbəb olurmu? Bax, burada mən bir şey istəyərdim insanlarımıza. Bu mənim üçün də maraqlıdır. Bax, iradə, emosional acılıq, düzdürmü? Bəzən insanlar deyirlər ki, sən iradən yoxdur, ona görə getdin, qidalandın. Onun hormonal tərəfini, tamam, o hissəsini həkim olaraq mən deyərəm. Mən istəyərdim, bax, iradə ilə, emosional acılıq bir-birindən fərqlənirmi? Belə desək, hər iradəli insanda diyet tuta bilir deyə bir şey yoxdur. Hər iradəsiz insanda dieti pozur deyə bir şey yoxdur. Niyə görə? Çünki dietin ümumiyyətlə belə bir xüsusiyyəti var, siz məndən də daha yaxşı bilirsiniz. İnsan ya dietə tam hazır olub, özü mənən, ruhən dieti başlamaq istədiyi üçün başlayır. Və yaxud da ki, bəzən olur ki, gərginlik, emosional boşluq, mənəvi problemlər, emosional acılıq falan filan. İlla da, yəni mən də diet edəcəm deyə bir mən bir trend olsun mu deyə bir belə desə ən az bir özünü bir fərqli bir hisslərə salsın mı deyə başqa bir dünyaya daxil olsun mu deyə dietə başlayır. Bu dietə psixoloji hazırlıqsız başlanıldığı üçün də çox zaman emosional acılıq güc gəldiyi üçün beyin dieti unudur. Mənəvi cəhətdən insan dietdə deyil. Ona görə də bir ayılar ki, yəni bir yarım tortu da yiyib, stolun üstündəki, masanın üstündəki şirniyyatı da yiyib, onu da yiyib, bunu da yiyib və kimsə onun yadına salır ki, ax, sən bugün dietdə idin. Bu nə deməkdir? Diyet çoxdan bitmişdir. Və ona görə də bu insanlara mən hər zaman deyirəm,
Diyete lap 3 ay sonra başla, 2 gün sonra başla, 1 hafta sonra başla. Birinci, diyet mənə niyə görə lazımdır? Mən bu diyeti etdikdə bilirsiniz, hadisə, his və düşüncə. Bu çox önəmlidir. Hadisə diyetdirsə, sizin diyetdən alacağınız his mütləq şəkildə zövq olacaqsa, siz o rahatlamanı alıb buna başlaya bilərsiniz. Amma diyeti bir işgəncə olaraq hələ də görürsünüzsə, bir məhdudiyyət olaraq görürsünüzsə, sizin diyetiniz uzun çəkməyəcək. Birinci o diyetdən ikilikdə bir söhbət edin. Mən səni tutum mu, yoxsa başlayayım mı, yoxsa başlamayayım mı? Əgər içinizdən bir diyetə qarşı bir itələnmə gəlirsə, deməli, emosional aclığınız, deməli, mənəvi balonunuz boşdur. O mənəvi balon boş olduqda isə biz nə istəyirik? Bəli, biz istəyirik ki, çox təcili, sürətli bir şəkildə əhvalımızı yüksəldən qidalar ola bilər, qatqılar ola bilər, şokolad, şirniyyat ola bilər, fərqi yoxdur, nə olursa olsun. Soyducu qarşısına qaçmayanlar da var, marketə qaçanlar da var, şirniyyat mağazasına qaçanlar da var. Nə olursa olsun, amma tez təsirli olsun. Niyə məhz şokolad? Çünki sürətli təsir edir. Niyə məhz dondurma, niyə məhz tort, niyə məhz şirniyyatlar? Çox sürətli təsir edir. Niyə məhz fast food? Çünki fast foodla bağlı siz girdiyində çox tez o qidanı alıb yiyə biləcəksiniz. Və buna görə də o emosional aclıq çox dözmür. Amma emosional aclığı biz dəf etmək üçün, psixikada bir toxluq hissini artırmaq üçün bugün bir psixotexnika eləyək. Çox gözəl. Onu biraz sonraya saxlayaq istəyirsinizsə. Onu mütləq eləyərik. Az sonra. Az sonra. Bir də mən bunu biraz tibbi hissəsindir. İstəyirsinizsə emosional aclıqda və siz dediyiniz kimi niyə şokolada, niyə şirniyyata, bu məhsullara biz üst tuturuq. Ümumiyyətlə, emosional olaraq psixikası pozulmuş insanlar, insanın bağırsaq mikroflorası var, mikrobiotamız var bizim, ona birbaşa təsir göstərir və bugün aparılan elmi tədqiqatlar göstərir ki, bizim üçün lazımlı olan, o bizə xoşbəxtlik verən hormonlarımız bizim bağırsaqlarımızdakı bakteriyalar tərəfindən sintez olunur. Serotoninin 90% bağırsaqlardan sintez olunur. Ümumi olaraq baxdığımız zaman xroniki stres, bugünkü gün insanların psixoloji durumu və digər faktorlar bir çox insanda bugün bağırsaq mikroflorasının pozulduğunu biz şahidə oluruz. Bəli, bəli. Hətta bizim pasiyentlərdə çox tez-tez müşahidə olunur. Və bu olduğu, var olduğu halda onu alabilmədiyi üçün məcbur olur ki, asan yollardan onu alsın. Belə insanlarda sadəcə şokolata və digər qidalara qarşı yox, eyni zamanda burada görürsünüz kəsmik var. Kəsmiyi çox sevirlər. Niyə? Süd məhsullarını sevirlər. Çünki onların da tərkibində serotoninin öncüsü olan triptofan var. Emosional aclıqla necə mübarizə apara bilərik? Emosional aclıq nə deməkdir? Yəni, siz qidalanırsınız, bədəninizə qidalandıqdan sonra daha rahat hiss edirsiniz, ruhunuz daha rahatdır və aclıq hiss eləmirsiniz. Bir yarım saat sonra, bir 20 dəqiqə sonra, bir 40 dəqiqə sonra içinizdən xüsusi bir aclıq hissi gəlir. Hansı ki, sizə elə gəlir ki, siz bayaq heç nə yemədiniz. Və bu halda atakalar da baş verə bilər əslində. O deyir, biz soyducuya saldırırıq. Həqiqətən də bu proseslər olur bəzi insanlarda. Soyducunu açaraq bir neçə növ qidalar tökürlər və qarışıq-qarışıq yiyə bilərlər, qidalana bilərlər. Özləri özlərini qəbul elədiyi qidanı xarici çıxarmaq ehtiyacı duyurlar. Çünki yeyir, boğulma gəlir. Fərqində olmur ki, nə qədər yeyir, nə yeyir. Və belə hal ümumiyyətlə, mən həmişə deyirəm, bir psixoterapevtlə birlikdə aparmaq lazımdır. Həm psixolog, həm psixoterapevt. Yəni, birlikdə yanaşmaq lazımdır. Siz sual verə bilərsiniz ki, bəs necə olur ki, insan o qidanı yeyir, amma dayana bilmir. Məqsəd nədir? Çünki, baxın, mən bir nümunə çəkəcəm. Tutaq ki, məndə emosional aclıq var və mən tutaq ki, işdəyəm, qoyuram şokoladı qarşıma və mən şokolada baxıram və mənim bir emosiyam var, hansı ki, uşaqlıqda mən ilk dəfə şokoladı əlimə alanda mən çox sevinmişdim. O, əcaib bir sevinç hiss yaramışdı. Sonra da onu azacaq qırıb ağzıma qoymuşdum və mənim nöronlarım çox gözəl xatırlayır ki, bu mənə onun ətri, onun görünüşü, onun belə toxunulması, ağzımda əriməsi çox əcaib bir müsbət hissi verir. Və mənim nöronlarım onları gördüyü zaman aktivləşir eyni bir şəkildə. Və mən
birinci hissini götürürüm, ağzıma koyuram. Heç birinci hisse ağzımda erimeden ikinci, üçüncü, dördüncü, beşinci dalbadal o kadar mən o parçaları ağzıma koyuram ki ve sürətli bir şekilde yemeye çalışıram tələskənliklə ki beynimde o nöronları işe salabilirim. Ama nöronlar tabii ki işe düşür ama ben eyni emosiyaları hiss eləyə bilmirəm. Niyə görə? Çünkü artık bugünkü gün benim emosional sferam mənə qidadan aldığım həzzi emosional mərkəzə və həzz alma mərkəzinə ötürməyə mane olur. Və məhz buna görə də mən niyə edirəm? İkinci otaqdakı soyuducudakı şokoladı axtarıram, üçüncünü axtarıram. Bu bəs eləmirsə düşüb aşağıdan alıram, oradan tapıram, baxın, buradan niyə, tapıram. Ayda xan, bax, bax, var aha, xanımlarda. Aha, bax, nə edirsinlər? Var, var. Bir nüans olur ki, insan əsəbi olanda, stresli olanda onu çox deyirlər ki, çeynəmək. Yəni şokolad olmasa belə sadəcə çeynəmək insanı rahatladır. Ona bəli görə daim deyir ki, patientlərin çoxsu deyir ki, əsəbi olarkən biz çeynəmək istəyirik, yemək istəyirik. Məsələ burasındadır ki, baxın, əziz izləyicilər, elə bir hal baş verə bilər ki, sizdə tutaq ki, sizdə yemisiz, qidalanmasız, cəmi bir 20 dəqiqə sonra sizə bir aclıq hissi gəlir və siz düşünürsünüz ki, mən nəsə tapım və yiyim. Birinci, mütləq şəkildə öz adınızı çəkirsiniz özünüzə. Məsələn, mən özümə Ayda deyə müraciət edirəm. Ayda, sən bir düşün. Ola bilərmi sən su istəyirsən? Niyə görə? Çünki mərkəzi sinir sistemi gərgin olanda emosional aclıq məsələlərində, emosional problemlərdə insanlara qıcıqlar düzgün çatmadığı üçün aclıq qıcığı ilə susuzluq qıcığı eyni şəkildə gəlir. Yəni bu eyni təsir eləyir. Ona görə də dietoloqlar deyirlər ki, aclıq hiss edəndə birinci bir stəkan su iç. Mütləq. Bəli. Çünki sizin qıcıqlarda qarışma baş verə bilər. Siz birinci suyunuzu için və bir üstündən keçsin, yenə özünüzü, adınızı çəkərək sual verin. Mən acam mı hal-hazırda? Ya hə cavabı gələcək, ya yox cavabı gələcək. Amma suyun da içilmə qaydasını mən deyim, siz də deyəcəksiniz təbii ki. Az-az qurtum-qurtum və qurtumları hiss eləyərək içmək bizim üçün çox faydalıdır. Qanımız çox sakitləşməyə başlayır bu zaman və suyu da içdiyimizi qəbullanır. Və daha sonra mən bir texnika məsləhət görəcəm. Biz adətən o aclıq qıcığı gələndə biz onu aclıq qıcığı kimi qəbul edirik. Amma bu gərginlik qıcığıdır. Biz o gərginlik qıcığını sakitləşdirmək üçün belə ifadə edirik. Mən bilirəm, indi hal-hazırda səni narahat edən gərginliyindir. Bu aclıq deyil və mən toxam. Mən toxluğumu hiss eləyirəm, mən hiss eləyirəm ki, mənim toxluğum getdikcə artır və mən bu toxluğum üçün su içəcəm, çünki proseslər mənə toxluğumu daha çox anlatacaq, daha çox toxluğa kömək eləyəcək. Tox, tox, tox olmaq, toxluq, toxluq, toxluq. Mən o qədər toxam ki, artıq bunu buramda hiss eləyirəm, mən o qədər toxam ki, nə qədər tox olduğumu hiss eləyirəm, mədəmin dolu olduğunu hiss eləyirəm. Yəni bu nədir? Acılıq hissini tam o neyronlardan biraz uzaqlaşdırmaq üçün sırf əksinə fokuslanırsınız. Niyə? Tox olmaq hissi belə artıq sizə kifayət qədər sakitlik verir. Və bir dənə fikirləşin, mən toxam. Baxın, görün, bir beyində necə bir yüngüllük getdi. Bəli. Bu bizə bilirsiz hardan gəlir? Biz ilk dəfə ana bətindən dünyaya gəldikdən sonra biz nə vaxt yedik və beyin bizə ifadə elədi ki, mən toxam, bilirsiniz, uşaq əmzikdən ayrılır. Bəli. Və ona maraqlı, qəribə bir yuxu gəlir, sakitlik gəlir. Bax, biz bizim izləyicilərimiz də, bizim dieta ilə məşğul olan insanlarımız da, patientlərimiz də o toxluq hissinə salmalıyıq. O hissləri birləşdirdiyimiz zaman çox təsirli olur. Və hətta mən patientlərimə deyirəm, əgər dietadasan və aralamaq istəyirsənsə, birinci, ikinci qaşıqdan sonra belə mən toxam, mən artıq toxam, mən çox tez tox ola bilirəm. Hisslərini dilinə belə al. Gəlin, istəyirsiniz bunu belə toparlayaq yeməyimizi. Ən üstün üzərinə, bax, darçın da tökəcəyik. Nə gözəl. Bunun içərisində nələr var? Bir də duzumuz var burada bizim. Bax, mən istəyərdim, bizdə nənələrimizdən, analarımızdan öyrəndiyimiz nədir? Biz yeməyə duz vurduğumuzda niyyət eləyirik. Bəli, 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 bəli. Yəni, bilmədən. Yəni ki, onlar əslində avtomatik olaraq avtomatlaşmış bəli, bəli, bəli bir şeydir. Amma niyyət edərək yeməyi qoyurlar bişməyə. Və mən həmişə onu vurğulayıram ki,
Qidalanmaq yemək sadəcə qida qəbul eləmək deyil. Biz onu hazırlayanın hiss və duyğularını da alırıq. Yəni bu çox-çox önəmlidir. Biz də bütün gəlin elə birlikdə bura çox xoş niyyətlərimizi arıqlamağı niyyət eləyəm məncə. Yəni bu arıqlayaq müsbət enerjilərimizi. Emosional aclığımızı durdurmağı niyyət eləyəm məncə. Üstünə də gəlin yağımızı qoyaq, hə? Umay xanım. Düz elədin. Mən ümid edirəm mən bu resepti yeyə biləcəm bu gün. Baxın, bu qədər heç qorxmuruq da yağdan. Kifayət qədər kərə yağı daxil eləyirik içərisinə. Amma burada bir nüansı da xatırladacağım ki, kimdə ki laktoz intoleranslığı ümumiyyətlə süd və süd məhsullarını qida rasionundan çıxardırsa, o belə kərə yağı deyil, ərimiş kərə yağından istifadə edəcək. Sual verirlər ki, nə fərqi var? Ərimiş kərə yağı oldu ya belə kərə yağı oldu? Ümumiyyətlə yağ süd məhsuludur, düzdürmü? Biz onu əritdiyimiz zaman qaynaq hissəsi elə bir ki, aşağıya çökür bütün o laktozası, kazeini, digər maddələri saf yağ qalır. Üstü saf yağ qalır. Və bir şey də vurğulamaq istəyirəm. Çoxu o, bax, altda qalan onu yeyirlər. Fikir yeyirlər. Bəli, qətiyyən olmaz. Hı-hı. Gəlin bunu elə sobaya qoyaq istəyirsiniz. Üstünə də qapağını qoyaq. Sobamıza qoyaq. Nə gözəl. Üstün ki, biz də sizə gedənə qədər möhtəşəm. Bu yeməyimizi... Ümumiyyətlə, mən balqabağı çox sevirəm. Balqabağ və insanlarda görüntü də çox önəmlidir, deyil mi, Ayda xanım? Yəni, görüntü çox-çox önəmlidir. Bizim yeməyi qəbul eləməyimiz üçün birinci onun görünüşünə baxırıq. Artıq bir dəfə bunun şirniyyatını hazırlayın, diyetik formada məsələn xayiş edirəm. Tamam, mütləq. Çox sevdiyim şirniyyatını. Bir neçə proqram öncə biz hazır, balqabağ şirniyyatı hazırlamışıq. Darçınlı. Çox gözəl. Gəl qoyaq sobaya. Çox gözəl. Mən götürüm, istəyirsiniz siz açın və sonra da söhbətimizə davam edək. Bu arada biz bunu sobaya qoyarkən, gəlin bizim izləyicilərimiz kiçik bir sujetimiz var onu izləsinlər. Ondan sonra yenidən biz efirdəyik. Verilişin sponsoru Təbii Həyat Enerjiniz və Natura. Sağlam yaşamaq artıq çox asandı. Yeni mən hərəkatına biz bugün başlayırıq və bugün ilk qəhrəmanımız Arzu xanım içəridə bizi gözləyir və biz Arzu xanımla sağlam qidalanaraq, sağlam kilo verərək yeni mən hərəkatına qoşuluruq. Gəlin birlikdə ilk qəhrəmanımızı müayinələri ilə başlayaq. Verilişin sponsoru Təbii Həyat Enerjiniz və Natura. Sağlam yaşamaq artıq çox asandı. Ayda xanım, mən sualımı xatırlatmaq istəyərdim ki, duyğusal acılıqda çeynəmənin rolu. Yəni, biz niyə çeynəməyə üstünlük veririk? Bu rahatlamaq hissi hardan gəlir? Tamam, insan gərginliyi halında iki halda proseslərdən daha çox sakitləşə bilir və bu tipinə görə də iki şəxslər olaraq tipə ayrılırlar. Bu, birinci sovranlar və çiğniyənlər tipidir. Bilirsiniz ki, çiğniyənlər tipi daha çox kökələnlərdir və sovranlar tipi isə daha çox siqaret asılığı olan insanlardır. Çiğniyən tiplər necədir? Yəni, onlar psixi gərginlikdən dolayı mütləq şəkildə dişin arasında nəyisə sıxmalıdırlar. Bu nə üçündür? Çünki biz dişlərimizi sıxdığımız amma daha böyük hərslərlə orada güc sərf eləyirik. Hansı ki, adi halda əlimizlə belə o gücü sərf eləməyə bilərik. Məhz ona görə də çeynəmədə yanlışlıqlar əmələ gəlir. Və insanlar elə sürətli çeynir ki, dadı hiss eləmirlər. Məhz buna aid çox qısa bir metodika var, istəsəz onu verim. Nədir? Məsələn, belə bir qidanı mən hər zaman məsləhət görürəm. Çox xırda hissəciklərə ayırsınlar və ağızlarına qoyaraq həmin o hissəciklərin ağızda kifayət qədər əriməsinə və çox xırda hissəciklərə qədər, ən xırda hissəciklərə qədər çeynəməyə getməsini məsləhət görürəm. Bu prosesə çox kömək edir. Niyə görə? Həm insan arıqlaması üçün müsbətdir, həm də çeynəmə o
gərginliyini də aradan götürə bilir. Bəzən bunun üçün bərk saqqız növləri var. Bəli, amma bərk saqqız növləri. Bunlar da çox köməkli eləyə bilir bizə. Yəqin ki, şəkərsiz. Şəkərsiz bərk saqqız növləri bilirsiniz. Məsələn, şəkərsiz olanlar var. Biz reklam olsun deyə demirəm adını. Yəni onlar zaten şəkərsizdirlər. Tamam. Ayda xan, yaxşı, belə bir sual verək sizə. Bax, hansı hallarda, bax, vəziyyətin sırf psixoloji olduğunu biz deyə bilərik ki, bu hallar sırf psixolojidir və bu insanlarla ancaq psixologlar məşğul olmalıdır. Məsələn, siz həkimlər əgər onun bağırsağın florasını düzəldirsinizsə, çünki biz bu sualı veririk, endokrinoloq yanında olmuşsunuzsa və ya dietoloq yanında olmuşsunuzsa, yəni bu hissəni həll edirlərsə və ya deyək ki, plus olaraq bir sıralarda həkimlər bilirsiniz, əlavə olaraq serotonin maddəsi də yazılır və ya digər mərkəz sinir sistemi sakitləşdirmək üçün maddələr də yazılır. Əgər bunların qəbuluna rağmen insanda yenə də o ataklar olursa və yenə də bu emosional acılıq fonu baş verirsə ki, bu bugünkü gün olan bir haldır. Bu sırf psixoloji olduğu düşünüldüyü üçün həkimlər özü birbaşa psixoloqa müraciət edirlər. Biz nə edirik? Düşünün ki, bu emosional acılığı bir obrazı bənzətsək, bu bir bankaya bənzədin. Hansı ki, emosional ac olan insanların bankası boşdur. Amma biz o bankanı doldurduğumuz zaman təbii ki, emosiyalarla doldururuq, pozitiv emosiyalarla. İnsanlarda emosional acılıq itir. Yəni, məsələ həllə budur. Çox gözəl. Mən ümumiyyətlə belə emosional acılıq olan bir insana yanaşmaq hansı hissədə dietoloq təsir göstərməlidir? Hansı hissədə həkim, hansı hissədə bax psixoloq təsir göstərməlidir? Ümumiyyətlə mən tərəfdarıyam multifaktorial dediyimiz, yəni bir bütün olaraq insanı ələ almaq və bütün mütəxəssislərlə birlikdə bir komanda şəklində təsir etməyin tərəfdarıyam. Yəni mən belə baxıram, amma bunu insanlarımızın da görməsini istəyirəm. Bir də burdan kənara çıxıram mövzudan. Çox vaxt olur ki, mən həkim kimi qəbul edirəm, amma sonra nutrisoloq, dietoloqun nəzarətinə verirəm xəstəni, pasiyenti, belə deyək. Çox vaxt da deyirlər ki, doktor, bəs siz yağsız kifayət eləmirmi? Ya hər kəsin öz işi var və hər kəs öz işini görəndə ortaya yaxşı nəticə çıxır. Ona görə bunu da vurgulamaq istəyirəm. Bax, Ayda xanım, harada psixoloq, harada dietoloq işin içinə girməlidir və harada həkim işin içinə girməlidir? Necə düşünürsünüz? Necədir? Emosional acılığı biz birbaşa özümüz gördüyümüz halda müraciət edirik nefropatoloqa və paralel dietoloqa müraciət edirik. Onlar paralel prosesi başladıqları üçün və bəzən də endokrinoloqa da müraciət edirik. Baxırıq sadəcə insandan hansı hallar daha çox müşahidə olunur. Müalicə prosesi gedə-gedə biz bir həftədən sonra terapiyaları başlayırıq. Ki, həmin insanlar o zamana qədər daha gümrah olur, daha aktiv olur və mən düşünürəm, heç bir psixoloq bunu tək halda icra etməməlidir və niyə mən birinci həkimlərin bura müdaxiləsini istəyirəm və dietoloqların, hətta nutrisoloqların, hətta endokrinoloqların mütləq müdaxiləsini istəyirəm. Məhz buna görə ki, birinci fizioloji faktor çox önəmlidir. Mən öz işimi fizioloji faktorun üzərində qururam. Əgər struktur alt hissəsi boşdursa, struktur çökəcək. Siz bilirsiniz və təkrar mən onu harasa göndərməli olacaq və bu da pasiyentə çox böyük bir inamsızlıq yaradar. Ona görə də prosesi biz bu cür idarə edir. Amma bəzən çox təəssüflər olsun. Elə pasiyentlər var ki, qətiyyən həkimə getmək istəmirlər. Siz bunu həll etmişsiniz kimdəsə, bizə də eyni şəkildə həll edin deyərək mənim işimi çox çətinə salırlar və hal-hazırda belə pasiyentlərimiz var. Onlar mənisə sadəcə hər mövzuda biraz daha itina eləməyə çalışırıq ki, yəni bu çox məcburi bir məsələdir. Bu çox məsuliyyətli bir məsələdir və siz daxili orqanlarınızla məşğul olmalısınız və bir şey qeydirin, bağırsaq strukturu necə çalışırsa, psixika da eyni formada çalışacaq. Tamamilə razıyam mən də. Mən bir nüansı burada demək istəyirəm ki, insan sadəcə fiziki bədəndən, yaxud da sadəcə psixoloji idrakdan, yaxud da sadəcə ruhdan ibarət deyil, bunların vəhdəti də insanda cəmlənib. Biz əgər ki, insanla işləyiriksə, hər kəs bunu anlamalıdır ki, və belə xroniki xəstəliklərdə, ümumiyyətlə piylənmədən, elə bir müalicə üsulu yoxdur ki, bir müalicə üsulu hamıya işə yarasın.
Niye? Çünkü dediğimiz kimi her bir insan bir fertdir, her biri de fərqlidir. Çünkü mənlə siz eyni ola bilmərik, sizlə Humay xanım eyni ola bilməz. Genetiğimizden tutmuş bugün yaşadıklarımız, etrafımız, sosyal mühitimiz her biri insan olarak bize təsir göstərir ve ona göre de komanda şeklinde insanlarla işlemek gelecekte xroniki hastalıklardaki uğurun yani göstericisidir. Tamamen razı. Yani bu böyle olmalıdır. Mən her şeyi mən deyerek mən edebilirim şeklinde gitmemelidir. Mesela mən psixoterapiya yani terapevt kimi de ixtisas kimi belə özümü insanlar başa düşmək üçün onu da öyrənmişəm, digərlərini də. Amma mən heç vaxt deyə bilmərəm ki, mən bütün bunların hamısını icra edirəm və mənə gələn insana mən hər tərəfli hamısını təsir göstərə bilərəm. Yəni bu reallıqdan kənar olar. Hər işi görən insanlar var və ona görə də məncə birləşsək, birlikdə olsaq və birlikdə insanlarımıza təsir göstərsək, onda biz nəticə alarıq. Mən belə baxıram, belə düşünürəm. Ayda xanım, bir sualım da var. Stresdən uzaq qalmaq, yəni stressiz həyat tərzi bizi bu duyğusal acılıqdan tamamilə qurtara bilərmi? Bəli, çox gözəl sualdır. Stresdən uzaq qalmaq insana müsbət təsir elədiyi üçün və sərətənin hormonunun da səviyyəsini qaldırdığı üçün və mərkəz sinir sistemi rahatladığı üçün emosional acılıqda çox müsbət təsir göstərə bilər. Amma bir şey var. Bəzi insanlar var ki, onlar stres üçün müxtəlif terapiya üsulları seçirlər, bizim dediyimiz hər şeyi yoxlayırlar, hər bir şeydən yararlanırlar. Amma stres faktoru evdədir. Yəni bu canlıdır. Bu, o evdə hərəkət eləyir, bu onun yanındadır, o onun həyatındadır. Bax, bu prosesdə əlbəttə ki, insan nə qədər də özünə desə ki, mən stresdən uzağam, mən güclüyəm, stres mənə təsir eləmir falan filan, amma göz stresi görür. Bax, bu halda mən hər zaman pasiyentlərə bildirirəm ki, siz əgər doğrudan sağlam həyat tərzi keçirmək istəyirsinizsə, sağlam olmaq istəyirsinizsə, ruhən, mənən, fiziki cəhətdən həyatınızdakı insanları, ətrafınızdakı stres yaradan faktorları, bax, bunları da bir gözdən keçirtməlisiniz. Yəni, bugünkü gün bizim təkcə, deyək ki, idmanla məşğul olmağımız və ya açıq havada olmağımız və yaxud da ki, stres metodikası, meditasiya çalışmamız, psixologa getməyimiz məsələnin 80% ola bilər, 70% ola bilər. Amma daimi faktorları da aradan götürmək şərti ilə və əlbəttə ki, emosional acılığa bunlar müsbət təsir edəcək. Bir də emosional acılığı olan insanlara mən çox zaman məsləhət görürəm ki, onlar evdən çıxsınlar. Çünki bu insanlar daha çox evə meyillidir, yatağına meyillidir, telefonuna meyillidir. Bəli, bugünkü gün yəqin ki, kilolu və biraz yağlanmadan əziyyət çəkən yeniyetmələrimizi görürsünüz, gənclərimizi görürsünüz. Düzdür, onlar bu çəkini gizlətməyə çalışırlar, amma bunun ən böyük səbəbləri mənim dediyim emosional acılıq səbəbləridir ki, və bu insanlar niyə daha çox fast food-a meyillənir? Çünki fast food-un tərkibində xüsusi dadlandırıcılar var ki, onları həvəsləndirir, ruhlandırır, hətta indi araşdırmalar onlara görə bəzən onların tərkibində elə bir xırda maddələr də var ki, onlar əhval ruhiyyəni də açır. Bəli, amma mənim düşüncələrimə görə ola bilər ki, orada bəzi elə hissəcilər var ki, hətta biz onları hələ tanımırıq. Bəli, məlumatımız yoxdur, tanımırıq. Niyə görə? Çünki həqiqətən də bir fast food olan məkana getdikdə hər kəsin üzündə yalancı bir təbəssüm var, amma çıxanda yoxdur. Yəni, bu artıq nələrdənsə danışır. Ona görə də biz övladlarımızı erkən yaşlardan bu emosional acılıqdan qoruyaq. Amma ilkin əlamətlərini özü görə bilər. Görən kimi də qarşılanmağa çalışsın. Bu fast fooddan düzdür. Biz o mövzuya mütləq toxunacaq monosodium glutamat haqqında. Hətta mən deyərdim ki, marketlərdə onun satışı da var və bəzi öz yeməyini sevdirməyi istəyən xanımlarımız ondan alırlar, istifadə edirlər. Həqiqətən yeməyin dadına təsir göstərir, amma çox zərərlidir. Bunu demək istəyirəm. Həddindən artıq. Mən bir şey deyib sonra başqa bir xahişim olacaq sizdən. Və bayaq vurğuladı stres və digər faktorlar. Mən detoks haqqında çox danışmışam və uzun illərdir ki, detoks üzrə mütəxəssis olaraq fəaliyyət göstərirəm. Mən həmişə bu sözü vurğuluyuram, yenə vurğulamaq istəyirəm ki, detoks demək hər hansısa bir meyvə, tərəvəz içərisinə daxil eləmiş suları, smuziləri qəbul eləmək deyil. Bu, qida toksinlərindən uzaqlaşmamıza təsir göstərəcək. Toksin dedikdə həm psixoloji toksinlər, həm qida ilə bağlı, ətraf mühitdən gələn, sosial, hamısına təsir göstərmək lazımdır. Bax, Ayda xanım dediyi kimi, stresdən uzaq qalmaq istəyirsinizsə, stresin emosional acılığa səbəb olmasını istəmirsinizsə, onda sizə təsir göstərən psixoloji, emosional, sosial, qida ilə bağlı bütün bu toksinlərdən qurtulmağa çalışın. Həyatınızın toksinlərindən də qurtulun. Bəli, eynən. Bəli.
En sonunda da bax, bu stresdən qurtulmaq üçün beynimizi necə kodlaşdırmalıyıq? Belə bir üsul var mı? Təbii ki var. Təbii ki var. Birinci mütləq şəkildə beyninizə bir kodlama verin ki, hər şeydən, hər kəsdən vacib birinci mən özümdən. Və ona görə də birinci bu kodu verin özünüzə və mütləq şəkildə hər gün özünüzə sual verin. Mən nə istəyirəm bu dəqiqə? Yeməkmi istəyirəm, gəzməkmi istəyirəm və nə yemək istədiyinizi də özünüzə sual verin. Bəzən də emosional acılığın səbəbi olur ki, o həmin insanlar evdə nə hazırlanırsa onu yiyir. Amma əslində insanın beynindəki tamam başqa bir qidadır və ona gedib çatmadığı üçün həmin o dadı burada axtarır. Kodlamaları isə sadəcə olaraq bu cür eləyirik. Emosional stresdən çıxmanın ən yaxşı kodlama üsullarından biri mən nə yiyirəmsə məni doyuzdurur və mən yediyim bütün qidanın xırda hissəcik xoşbəxtliyimi əldə edirəm və mən xoşbəxtəm, rahatam, sakitəm. Hətta bunun üçün də maraqlı bir su metodikası da var. Adi halda belə suyu götürürsünüz, ilıq formada. Eləyək. Bunu amma əlinə kodlamırıq, bunu sadəcə olaraq belə götürürük. Nə edirik? Biz bunu birinci içirik. Aha, içirik, bəli. Sən də tökək, sən də kodlayaq. Amma suyun tərkibində heç nə olmasın. Mütləq şəkildə sadəcə su olacaq. Adi bir su. Suyla kodlama edirik. Suyu içirik, belə bu şəkildə. İndi hal-hazırda həmin suyun mənim mədəmə daxil olduğunu və mədəmin divarlarında olan bütün toksiki maddələri, bütün qida hissəciklərini və bütün mənə zərərli ola bilən mikroflorama mane olan bütün mikrobları, bütün digər hissəcikləri alıb götürdüyünü, yuduğunu və yavaş-yavaş həmin hissəciyin bağırsağa keçdiyini və daha sonra bağırsaqdan biraz aşağı indiyini, bağırsaqda hərəkət elədiyini bir-bir müşahidə eləyərək, sidik kisəsinə qədər gedib çıxdığını, artıq yavaş-yavaş da onun sidik kisəsindən çölə çıxma hissini yavaş-yavaş özünüzdə təlqin eləyirsiniz. Məqsəd nədir? Ağzımıza daxil oldu. Biz bilirik, tıxanıqlıqlarımız hardadır. Qida borusundadır, mədədədir, bağırsaqdadır. Əsas odur ki, siz bu suyun peristaltikasını axıra qədər müşahidə edin. Və kodlamaz da bu cür olur. Mənə mane olan bədənimdə artıq hissəcikləri, toksik hissəcikləri, əlavə xırda mikrobları, mənim bədənimin ehtiyacı olmayan bütün hissəcikləri özündə yuyaraq bədənimdən aparır, çıxardır və təmizləyir, məni rahatlatdırır. Qarınma hissi. Bəli. Çox gözəl. Yəni, bunu sizdən başqa heç kim eləyə bilməyəcək. Bunu mümkün qədər İçib uzansalar daha yaxşı olar. Çünki insan uzandığı zaman bədəndə suyun necə hərəkətinin belə müşahidəsini çox gözəl apara bilər. Dinimizdə də hətta var ki, suyu ayaq üstə içmək 30 gün deyil. Onun tipli əsası da var. Amma biz təəssüflər olsun ki, işlədiyimiz üçün və daim ayaq üstə olduğumuz üçün bəzən səhvlərə də yol veririk. Və bugünlük bizdən bu qədər deyirik. Çox sağ olun Ayda xanım. Təşəkkürlər. Humay xanım çox gözəl təriflər paylaşdınız bizim izləyicilərimiz üçün. Milli yeməyin sağlam bişirilmə qaydasını əslində biz bugün də eyni zamanda sizinlə paylaşdıq. Belə. Bugünlük bizdən bu qədər deyirik. Sabah yenə eyni saatda görüşmək diləyilə. Sağ olun. Sağ olun. Verilişin sponsoru təbii həyat enerjimiz Venatura. Sağlam yaşamaq artıq çox asandır. Doktor Şumarə Qaracayevanın təqdimatında Mətbəxdə Həkim var.